Ötən gün Qusar rayon idman idarəsinin rəisi Emil Əmirəliyev və Şahtax futbol klubunun baş məşqçisi Kamran Əlibabayevin təşkilatçılığı ilə keçirilən turnirdə təşkilatı Ramil Kərimov və məşqçisi Nadim Alxanov olan Qusar rayon Gündüzqala komandası ilə Hilkənd yığma komandaları arasında futbol qarşılaşması baş tutub. Qarşılaşmada Gündüzqala komandası 2-1 hesabı ilə qalib gələrək azərkeşlərini sevindirib. Futbol oyundan sonra Qusar idman idarəsinin rəisi Emil Əmirəliyev eyni zamanda Gündüzqala komandasının baş məşqçisi Nadim Alxanov və rəqib qapısına vurulan 2 goldan birinin sahibi Rəhman Daşdəmirov kanalımıza müsahibə verib. Onlar Gündüzqala komandasının bu oyuna sözü gedən kəndin 2 şəhidinin xatirəsi üçün Azərbaycan bayrağı formasına çıxdığını bildiriblər. Ha belə bu və bundan sonraki oyunlarında gənclərin idmanla məşğul olması və zərərli vərdişlərdən uzaq durmaları üçün keçirildiyini əlavə ediblər. Onu da qeyd edək ki, final oyunu Qusar City və Gündüzqala komandası arasında 28 avqust saat 16:30-da keçiriləcək. Bu oyuncu birinci bizim Qusar idman cəmiyyəti tərəfindən cavanların sağlamlıq naminə keçirdirlər. Büyük bir turnurdu Qusar üzrə. Yəni burada Rus Ligada oynayan büyük bir oyuncular da oynayırlar. Yəni çox büyük bir burada kəsb edən əsas olaraq Mara. Yəni burada hər bir komanda prinsip oynayır. Yəni burada büyük prinsip var ki, burada mahiyyət kimdən olur. Biz də mən Nadim Əlixan olaraq sponsorluq edirəm öz kəndimin komandası Gündüzqala kəndiyə. Və Bakıdan oyunçuları dostlarımı dəvət elədim. Sağ olsunlar, gəldi, oynadılar və bugün biz qərar gəldik ki, Azərbaycan bayrağı olan formada oyuna təmsil edəsin bizim komandamız və həm də ki, bu biz istəyirik ki, əgər biz indi finala çıxmışıq, bizim Gündüzqala kənd Qusar City komanda ilə biz çempion olsa, olmasa, bizə öcə fərq eləmir, əsas bizim rəqibimiz var idi, deyirlərə dərbi. Biz bundan əvvəlki derbi oyunu oddu. Onlar nə qədər çalışdı, indi də çalışırlar ki, bizim oyunları atmit eləsin. Amma heç cür alınmadı. Çünki o derbi uduzanda onları həzm eləyə bilmirlər. Sağ olsunlar, oyunçuları can qoydu, oynadı. Hər bir kəs gördüyünüz qədəri ilə bizim Bakıdan gələn oyunçular, kəndin oyunçular, hər kəs can qoydu. Sabir Allahyarov, axırıncı gördünüz, qəşəng bir qolu ilə 2-1 qalib gəldi. Bizim yəni demək istəyimiz odur ki, biz uca çempion özümüzə hesab edirik. Çempion oldu, olmadı, fərq etmir. Mənim məqsədim o idi ki, kənddə 2 dənə şəhidimiz olubdur. Bizim kənd, yəni toy, zat, heç bir şey etmədi də. Bizim istəyimiz, məqsədimiz odur ki, biz bu forma ilə gələcəkdə klubda bir lövhə yaradaq. Bu Azərbaycan bayrağı olan forma ilə. Və bu tarixi biz bağışlayaq bizim kəndimizin şəhidlərimizin adına. Çox sağ olsunlar təşkilatçılarımızı, Emin müəllim burada başda olmaqla, İdman Cəmiyyətinin sədri yazarı Qusarın və deyim sizə Kemran müəllim təşkilatçı, Rusix, Ruslan sudya, sonra orada Qabil müəllim sudya, Mahir sudya. Çox təşəkkür edirəm bunlara. Bunları bu kənd komandaları arasında keçirilir, 16 komanda iştirak edib cəmi. İndi artıq sabah yox, biri gündən final oyunları keçiriləcək. Bəli, siz düz qeyd edədiniz ki, bizim əsas məqsədimiz odur ki, bu bizim gənc nəslimizi bunlar komandadan uzaqlaşdıraq, pis vərdişlərdən uzaqlaşdıraq. Əsas məqsəd budur. İndi özünüz də canlı şahid oldunuz ki, nəfər oyun keçirildi, düzdür. Hər iki komanda qələbəyə layiqdir, ancaq idman hələ bir şeydir ki, mütləq güclü qalib gəlir. Rəqibəyə də güclü deyildi, prosto bizim komandada yaxşı futbolçular var idi. Yəni, işləyə momentlərini istifadə edədik, qələbə qazandıq bu. Komandamız yəni yaxşı vəziyyətdədir. Finala da inşallah yaxşı hazırlaşıb qələbə qazanmaq istəyirik. Yəni, bura gəlmişik ki, çempion olaq. Yəni, inşallah komandamız çempion olsa da ki, yaxşı olacaq.